Oy, cındır yığını. Siz ne kadar söyleyin? Siz ne kadar alçaldın? Siz ne kadar tənqid edin? Ha? Ağlamıyorsunuz ya, cındır yığını. Ha? Bu halktan el çekmeyeceksiniz. Bu halkı rahat yaşamağa bırakmayacaksınız. Bu halkın navahta kadar uşaq pulsunu yiyeceksiniz. Pensiyasını uğrayacaksınız. Evini başına oturacaksınız. Hı? Kasıpların haqqını gəsb edəcəksiniz. Hə? Ay cındır yığını. Ha Mehriban. Ha verən gül. Sən bu haqdan alıb verə bilməyəcəyin nədir? Bilir ki sən palyansan. Görsən bax xalqımız mərhəmətlidir. Sənə göz yumur ki gedib Lukaşenkonun altına yıxılasan, Sarkozinin altına yıxılasan, Putinin altına yıxılasan, Cavid Qurbanovun altına yıxılasan, vilayətin gündə otağında sənə vilayət başrominlə oynatsın. Xalq buna razıdır. Get nə pox yiyirsən yeginə. Amma bir şərtimiz var. Xalqla işin olmasın. Xalqdan bu milyonları artıq oğurlamayın. Yetər. Hakimiyyətə gəlmək istəyirsən. Görürəm yaman təbliğatı aparırlar sən bu Avropada. O cümlədən də Azərbaycanın daxilində. Gələ. Gələsin hakimiyyətə. O arzular ürəyində qalacaq. Səni şəxsən mən özüm biabır eləyəcəm. Necə ki bu günlərin biabır eləmişəm. Artıq hamı sənə verən gül deyir. Gözək Vilayət Eyvazova. Hə, Vilayət. Hə, Petux. Bütün günü çavuşda, nə bilmə, səndən biraz aşağı rütbəlilər səhə otağında dalı qarmırlar, hə? Hə? Cındır oğlu cındır. Sən nənəmiyə? Hə? Sənin qarşında səcdə eləyir, o bəzi şeylər var, o sənin yatıqları səcdə eləyirlər. Burada polislərə səslənirəm. Bunun qarında altıza batırırsınız. Poxuzu üzüzə gözüzə yaxırsınız. Deyik qoymuşam. Məməşdə, liftçikdə qəşəng oturub yanında. Buna siz istahiş edirsiniz. Bunun dalına qoysunlar. Keçək bu Murtuzun yetimcəsini. Hə, Murtuzun yetimcəsi. Dədən bu dünyadan nə apardı? Hə? Ay oğraş, sən nə apararsan? Dədun qoruna gündə milyon dəfə söhür bu xalq. Ay, eşyənin dalından çıxan. Ay, inəyin dalından düşən. Ay, əstafirlə, inək bərəkətdir, onu mən bundarıramayayım. Ay, donuzun arxasından düşən. Hə? Dədun qoruna mıxlasınlar. Dədən nə apardı? Ay oğraş bu dünyadan. Keçək bu hafizə. Buna ağzı ayrıq meymun oxşayır. Cındır ol cındır. Bilirəm poxları o. Bilirəm ki, satın almalar eləyirsən. Zaman susturmağa çalışırsan. Ama bazar miyasız. YouTube kanallarını alırsan. Satanlara satırlar öz kanallarını. Deyim xəbəriniz olsun. Biri 140 minlə satır. Biri 100 minlə satır. Onların da poxuna satırsan. Darıxmayın. Səbirlə. Hafiz. Bu xalqdan oğuruyorsan ki... Orada böyle danışan insanlar satın alarsan. Sen kimle satın alsan, mən alabilmeyeceksin. Atacağım size. Oğraş oğlu oğraş. Keçək bu Mehriban dedesi Arif Paşayev'e. Nəzərini çatdırım ki, Arif Paşayev Heydəliyevin dövründə tox maşını sürüb. Xəbər olmayanlar bilsinler. Heydəliyev ona ayda 3000 dollar verilməsinə razı olub ki, acından ölməsin. İt yerinə qoyulmayıb. Amma bu Ləçər Mehriban indi gətirib Arif Paşayevi Azərbaycan xalqın xaç atası eləyib. Deyik gələ, xaç atası. Sən də öz yerində. Görək bu neft marginalına. Neft marginalıdır, baba uğraş, rövnək. Rövnək, erməni kilisələrinə qaz verə bilirsən, amma xalqının qazlaşdıra bilmirsən. Hə? Kasıqçı bunu evinə qaz çəkməyə canını çıxır. Ay qızına vurduğum. Ay kızına taxtığım. Bu da Rövnəqin kızı. Xəbəriniz olsun. Darıxma uğraş oğlu uğraş. Aparacağım sizi şəhərdə bir-bir. Hamımızın ağzına dalına xiyar pas soxmasan mədə Məhəmməd deməsinlər. Yeni deyirəm dostlar. Məndən başqa bunları vuran yoxdur. Nə cəhətdən vuran yoxdur? Beləsinə vuran yoxdur. Bu yeganə mənəm ki, bunları beləsinə ofta boy şəkildə ürəyim istəyən sözlə bunları cəzalandırıram. Heç bir sərhəd hüdud yoxdur mənim üçün. Hər kəs qulağını açsın, eşitsin. Mən o bu dövrəm. Gələk bu dəməyin oğluna. Üzr istəyirəm ifadəmə görə, xalqdan. Yəni bu dəməyin oğlundan yox. Ay, cındır oğlu cındır. Bəs mənə deyirdin səhə öldürdürəcəm. Bəs mənə deyirdin səhə burada mənim mafiyalarım var, güllə yətdirəcəm. Sən sakit durmasan nə var? Nə oldu? Nə oldu onun axırı? Hə? Ay, oğraş oğlu oğraş. Sən mənim dırnağımın ucuna belə toxuna bilməzsən.
Şu sizsə bahamıza kollektiv deyirəm. Rövnəqin qızı da ki burada. Mehriban da şimdi zaten fahişə başladı da ona kişi kimsə almır. Neçə dənə burada var? 1, 2, 3, 4, 5, 6 dənə. 6 dənə özdə kişi deyənlər üstə. Dalvuz varsa, dalvuz varsa. Azərbaycanlı yox. Azərbaycanda çünki sizin silahınız var, topunuz var, polisiniz var. Dalvuz varsa, gəlin Avropaya hər birinizdən görüşməyə hazıram. Bax belə canlı yayında. Hər birinizdən. Hər birinizin ağzına pok qoymağa hazıram. İtin dalından düşənlər. İt ispermasından əmələ gələn cındırlar. Mehriban. Dədunun ağzına pok olsun deyirəm. Əmunun ağzına malın şeyi olsun deyirəm. Mehriban. Hakimiyyətə gələ bilməyəcəksən. Sən hakimiyyətə gələnə qədər sənin arzulmaraq gəlmək istəyirsən də, səni mən rüsva eləyəcəm. Artıq Azərbaycanda bir də iki də oxuyan uşaqlarda deyəndə Mehriban deyək cüzuğumun başı. Bir də iki də oxuyan uşaqlar var ha. Sənə cüzuğun başı deyəcəklər. Yəni bu arzuları, xəyalları yadından çıxart. Əziz Azərbaycan xalqı, demək bu cındır ol, cındır Vilayət Eyvazov. Təzə belə sizə bir addım atıblar. Təzə belə bir özləri üçün də yəni yazılmamış qanunlar çıxardıblar. Qanunlar nədən ibarətdir? Facebookda kim ki öz adı ilə, məsəl üçün, bunlara söymür, məsəl üçün də. Onlar axtarıb tapırlar. Sizlərdən dönə-dönə xahiş edirəm. Öz təhlükəsizliyindən ötəri YouTube-da olanlara səslənirəm. Adlarınızı dəyişin. Qoyun Made in Azərbaycan 5, Made in Azərbaycan 1, Made in Azərbaycan 200. Məsələn deyim də. Məmməd 18, məsəl üçün də Əhməd 29. Belə adlarla özünüzü gizləyib bu var yoxsuzları söyə bilərsiniz. Hər kəs səslənirəm, qorxmayın. Əgərlər mən qorxmadan bu sözləri deyirəmsə, sizlər də gizli adlarla hər hansısa bunlara şərh yazmağınızdan heç zaman qorxmalı deyilsiniz. Çünki üzdə olan mənə, gizlində olan sizlər. Özünüzə yaxşı baxın, bu cındır yığınını aparam kürsüyə. Daha doğrusu bunları aparacam, yəni itlər ki bir-birlərindən uçakda olan vəriyyatları bilirlər, kürsüyə gedirlər ha. İndi aparam bunları, nesilən 6 dənə kişi döyür, 6 dənə kişi 2 dənə qadındırlar. Aparım 2-si, 6 dənə kişi Rövnəqin qızı ilə Mehribanı qayırsınlar. Daha özünüzə yaxşı baxın.